Selam kanal izleyiciler. Bugün sizlerle yine de test usulü üzere izahlarımıza devam ettiririk. Deməli, bugünkü mövzumuz hər iki tənliyi 2 dərəcəli ve daha yüksek dərəcəli tənliklər sisteminin həllidir. Baxaq birinci sualımıza. Baxın, birinci sualda biz ne edə bilərik? Yuxarı tənlikdə və aşağı tənliyi, təbii ki, biz cəbri toplama üsulundan həll edəcəyik bu tənliyi. 4 bölünsün B, bərabər 2 verilib. Aşağıda isə A böl 6, plus 10 bölünsün B, bərabər mənfi 2. Bu tənliyin hər iki tərəfini mən əgər yuxarıda 5'ə, aşağıda isə 2'ye vursam, o zaman alıram ki, 3'də 5'ə çıxılsın, 20 bölünsün B, bərabərdir 10'a. Aşağı tənliyin hər birini 2'ye vursam. Baxın, əgər siz 6'da A'nı 2'ye vursanız, 2 ilə 6'ını ixtisar aparsan, A bölü 3 qalacaq burada. Plus 20 bölünsün B, bərabərdir mənfi 4'ə. Və başlayıq tənliyi tərəf-tərəfə toplamağa. Tənliyi tərəf-tərəfə toplarsam əgər, bunlar islah gedəcək, qalacaq nə? 3'də 6A, bərabərdir 6'ya. 3'də 6A nə deməkdir? 2A. 2A'mız 6'dırsa, belə çıxır ki, A'mız da 3'dür. Yaxşı, A'mız 3'dürsə, A'nın B'nin qiymətini necə taparıq? Aparıb A'nın qiymətini tənlikdə yerinə yazmaqla. A'nın qiymətini 3'ü yazsaq yerine 1 minus 4 böl B bərabər 2'ye. Deməli 4 böl B'ni buradan tapsam 1'dən 2'ni çıxıram eləyir mənfi 1. B də bərabərdir mənfi 4'ü. Bizdən nə istəyir? Hasilin. Mənfi 4'ü 3'ə vuranda mənfi 12 alınacaq cavab D variantı. Keçək ikinci tənliyimizi həll edək. İkinci tənliyi ilə üzərində yazmaq istəyirəm. Deməli 7'də Y'dir, 14'də Y'dir. Gəlin yuxarı tənliyin hər bir tərəfini 2'ye vuraq. 2'də 1'e daha doğrusu. 2'də 1'e vursaq alınacaq nə? 2x'da 3. Minus Y bölünsün 14. Bərabərdir 2'də 1. Və bu tənliyin hər tərəfini vursam, yenə də 1'e vursaq da, yəni dəyişməsək tənliyi belə çıxır. Artıq islah gedəcək. Y bölü 14 bərabər mənfi 3. Tənliyi tərəf-tərəfə toplarsam, baxın bunlar islah getdi. Qalacaq, ortaq məxrəc toplasaq 2x'dir. 2x'da deməli olacaq 3 plus 2. Yəni 2x'da 5. Baxın, yenə də deyirəm, bununla bunu tərəf-tərəfə topluyuram. Bu elədi 2x'da 5. Bərabərdir. Mənfi 3'ün üzərinə 2'də 1 gələk. Bu da eləyəcək mənfi 2 tam 2'də 1. Yəni 2'də 5. Mənfi 2'də 5. Əgər bunun surətləri eynidirsə, deməli məxrəcləri də eyni olmalıdır. O zaman 2x bərabər olacaq mənfi 2'yə. X'ımız da olacaq mənfi 1. Yaxşı, X'ı tapdıq. Sıra indi Y'indir. Y'i necə tapacaqsınız? Aparıb X'in yerine mənfi 1 yazaq. Yuxarı tənlikdə yazıram. 3'ü mənfi 1'e bölürəm, eləyir mənfi 3. Daha sonra burada deməli Y minus, plus minus Y böl 7 bərabərdir nəyə? Bərabərdir 1'e. Baxın, buradan Y böl 7'ni tapsam eğer mənfi 3'dən 1'in çıxmalıyam. Mənfi 4. Y də bərabərdir, mənfi 28. Sizdən də tələb edir ki, x, y hasilini tapın. Mənfi 1, mənfi 28'e vuranda müsbət 28. Keçək üçüncü tənliyimizə. Üçüncü tənlikdə x, y hasilini soruşur. Baxın, bunu təbii ki, köməkçi müxtəsər vurma düsturundan eləyəcəm. Necə? Yuxarıdakı tənliyə ortaq məxrəc gətirsək, ortaq məxrəc x, y-dir. X, y-i birinci kəsrin məxrəcinə bölsəm, qalır x, yəni yuxarıda olacaq x-ın kvadratı, plus y-ın kvadratı. Bərabərdir 15'də 34. X'ın kvadratı üstə gəl, Y'ın kvadratı bərabərdir 34'ü. Yuxarıya 34 yazıq. Yuxarıya 34 yazsaq, 34 bölünsün X'i Y bərabərdir 34 bölünsün 15. 34 ilə 34'lər eynidirsə, deməli bunun məxrəci də eyni olmalıdır. O zaman X'imiz, X'imiz 15'ə bərabərdir. Doğru cavabımız A variantında var. Davam edirəm növbəti dördüncü sualla. Dördüncü sualda isə həmçinin yenə də ortaq məxrəc gətirək. Amma burada bir əlavə işimiz olacaq. Biz hər birinin kökün ayrı-ayrılıqda tapmalıyıq. Yenə ortaq məxrəcə gətirirəm. Ortaq məxrəc x-y-dir. Yuxarıda olacaq surətdə x kvadratı üstə gəl y kvadratımız bərabərdir mənfi 2. Və x kvadratı üstə gəl y kvadratımız isə 2-dir. Aparıb yuxarıda əvəz etməsini aparsaq, deməli, yuxarıda yerinə yazsaq əgər biz bunu. Yuxarıda yerinə yazsaq olacaq nə? 2 bölünsün x-y bərabər mənfi 2-yə. Çıxacaq ki, buradan x-y-imiz mənfi 1. Daha sonra. x-y-imiz mənfi 1-dir.
Daha sonra gəlin bu tənlikləri birləşdirək. X kvadratı üstə gəl Y kvadratına 2 demişik. Və X, Y-i də tapdıq ki, mənfi 1-dir. Təbii ki, buradan əvəzləmə tapıb həll etmək olar. Aha. Deməli, buradan biz Y-i tapsaq, aşağıdakı tənlikdən Y-i tapsaq, mənfi 1 bölünsün X olar. Yuxarıda aparıb Y-in yerinə mənfi 1 bölünsün X əvəzləməsi aparıram. X-in kvadratı. Baxın, bunu burada əvəz edirəm Y-in yerində. O səbəbdən olacaq nə? 1 bölünsün x kvadratı. Bərabərdir 2. Və tənliyin hər tərəfini x kvadratına vursam, x üstü 4 minus 2 x kvadratı. Və üstə gəl 1 deyə bir ifadə alınacaq. Təbii ki, bu müxtəsər vurma düsturudur. Artıq görürsünüz, x kvadratı minus 1. 1-in fərqinin kvadratı, x kvadratı 1-dir. Və x-imiz plus minus 1 olacaq. Yaxşı, x-imiz plus minus 1 oldu. Baxın, x-in qiymətləri mənfi 1 də ola bilər, müsbət 1 də ola bilər. O zaman y-in qiymətlərini gəlin tapaq. Y-in qiymətləri də təbii ki, harada əvəz etmə aparmışıq burada. X-a 1 verən, mənfi 1 verəndə 1 eləyir, müsbət 1 verəndə mənfi 1 eləyir. Mənfi 1, 1. Əksisi olacaq, deməli cavabımız D variantı olmalıdır. Davam edirəm 5-ci sualla. 5-ci sualda nə edə bilərik? 5-ci sualda x-y verib bizə 4-dür. Və aşağıdakı tənlikdə biz x-y-i mötərizə xaricinə çıxartsaq, qalacaq x-y üstə gəlinsin, daha doğrusu x üstə gəlinsin y. Bərabərdir 16. x-y-in yerinə 4 əvəzləməsi etsəm, 4 vurulsun, x plus y-imiz bərabər olacaq 16-ya. 16-ya və x plus y-imiz də buradan bərabər olur 4-ə. X plus y-imiz 4-dür və x y-imiz də 4-dür. Hasili də 4-dür. İndi biz burada nəyi axtarırıq tənlikdən? Deməli, x kvadratı plus y kvadratını axtarırıq. Burada əvəzləmə etmək olar həmçinin y-i tapmaq olar 4 minus x şəklində. Y-i tapdınız, gətirib x-in yerinə əvəz edin. Baxın, burada 4 minus x vurulsun. Daha doğrusu, x olacaq birinci, x 4-də. Tənliyi sadələşdirsək, mənfi x-in kvadratı üstə gəlsin 4x, yaxud digər tərəfə keçirdi elə birbaşa mənfidən azad edək. X-in kvadratı çıxılsın 4x üstə gəlsin 4. Təbii ki, bu da müxtəsər vurma düsturudur. X minus 2-nin fərqinin kvadratıdır. Deməli, x-imiz olacaq 2. Çünki x minus 2-nin kvadratı 0-dırsa, özü də 0-a bərabərləşdirsək, x 2 çıxır. X 2 olanda 4 çıx 2, y-imiz də 2 verəcək. O zaman tənliyin həllər cütü 2, 2 cütüdür. Bizdən də tələb edir ki, x kvadratı üstə gəl, y-i tapaq. X 2-dir, 2-nin kvadratı, üstə gəl 2, 4 üstə gəl 2, cavab nə qədər eləyər? 6. Baxaq digər sualımıza. 6-cı tənlikdə də həmçinin, deməli, x-y hasilimiz verib 9 və burada da x-y-i mötərizə xaricinə çıxartsam, qalacaq y üstə gəlinsin x-imiz 54. Baxın, x-y hasilinin yerinə 9 yazsaq, y üstə gəlinsin x-imiz 6 olacaq. 54 böl 9 təbii ki. Deməli, y üstə gəl x-imiz 6-dır. Həmçinin x-y-imiz də 9-dur. Yeni sistem düzəldirik və bizdən x plus y-in kvadratını tələb edir. Yenə də buradan y-i tapsaq 6 çıx x olur və əvəzləmə aparırıq. Gətirib ikinci tənlikdə y-in əvəzinə 6 çıx x yazırıq. Bərabərdir 9-a. Olur, baxın, bunları vurub açıram və əks tərəfə keçirdirəm. X-in kvadratı minus 6, x üstə gəl 9. Təbii ki, yenə də fərqin kvadratı düsturudur. X minus 3-ün kvadratdır. Əgər x minus 3-ün kvadratı 0-dırsa, x-imiz 3-dür. X-imiz 3-dürsə, y-imiz də 3 olacaq, çünki 6 çıx 3. Bizdən soruşur ki, x üstə gəlinsin, ikincinin kvadratı 9, 12 eləyəcək. Cavab E variantı. Keçirik 7-ci suala bax. Baxın, 7-ci sualda əvvəla 2-ci tənlikdən x-y-i tapaq. X-y-i tapsaq, deməli, 2-ni 2-yə bölərəm 1 qalır. Yuxarıdakı tənlikdə alır x-də 1 plus y-də 2 bərabər 3-ə. Burada x-də 1 var. Baxın, əgər siz buradan y-i tapsanız, x-də 1 yaranacaq. Deməli, siz x-də 1-in əvəzinə y-i yaza bilərsiniz. Y-i üstə gəlinsin. 2 böl y bərabər 3-ə. Hər tərəfin y-ə vurarsınız. Y-in kvadratı əks tərəfə keçirdim. Minus 3 y plus 2. Vuruqları ayırarsınız. Y minus 2, y minus 1.
Deməli, y-imizin bir çöç eləyəcək 2, bir çöç eləyəcək 1. İndi x-i necə taparsınız? Aparıb yerinə yazmaqla təbii ki, y-in yerinə 2 yazın. Aparın bura 2 yazsanız, 2 bərabər x da 1. X bərabər olacaq 2-də 1-ə. Həmçinin bura 1 yazsanız, x 1-i 10-a böldükdə artıq orada da 1 alacaqsınız. Yəni köklərimiz 2-də 1 ilə 2, 1 ilə 1 deyə cavab olacaq. 2-də 1, 2, 1, 1. Baxaq görək harada var. Y variantında doğru cavabımız var. Keçək növbəti 8-ci tənliyə. 8-ci tənlikdə həmçinin bizə yenə də o şəkildə bir tənlik verib. Baxın, aşağıdan x, y-i tapaq. X, y-i tapanda 12-ni 4-ə bölürəm, eləyir 3. Yuxarıda yazıb 2 bölü x minus 3 bölü y bərabərdir mənfi 1-ə. Nə edə bilərəm? Buradan 3 bölü y-i taparam. X-ı əvəzləyirəm 3 bölü y-lə. Və gətirib x-ın yerinə y. Baxın, 3 bölü y burada var. 3 bölü y-in yerinə x yazıram. Əvəzləməni bu şəkildə aparıram. İndi hər tərəfin bu tənliyini x-a vurun. X-a vursanız nə alırsınız? Mənfi x kvadratı. Bu mənfi 1 x-a vuranda mənfi 1 x əks tərəfə keçirdim. Müsbət 1 x. Üstə gəl 2 və bərabər 0. Tənliyin hər tərəfini mənfiyə vursam, x kvadratı minus x minus 2 bərabər 0. Bəs bunun vurğuları nədir? Mənfi 2 ilə müsbət 1. O zaman köklərimiz nə olar? Kökü olar bir kök 2. Bir kökü de olar mənfi 1 o tərəfə atanda mənfi 1 olacaq əks tərəfə keçirdəndə. Deməli, indi y-imiz olacaq nə? Y-lərimiz. Harada əvəz eləmişdik? Baxın burada. Aparıb x-a 2 verirəm. Baxın, 2-ni verdim x-a 3 bölü y. Buradan y-i tapsanız 3 bölü 2 olur. Yəni 1 tam onda 5. Həmçinin mənfi 1 verəndə x-in yerinə 3-ü mənfi 1-ə böləndə eləyir mənfi 3. Gəlin görək bu cütlər harada var. Deməli, 2 ilə 1 tam onda 5, mənfi 1 ilə mənfi 3. 2 ilə 1 tam onda 5, mənfi 1 ilə mənfi 3 D variantında var. Keçək baxaq növbəti 9-cu suala. 9-cu sualda belə bir tənlik vermiş bizə. Deməli, x kubu üstə gəl y kubunun cavabı 2-dir. X kvadratı üstə gəl y kvadratının cəmin soruşur. Biz necə eləyə bilərik? Baxaq. X, y-imiz, x plus y-imiz bərabər 2-dir. Baxın, burada x kvadratı üstə gəl y kvadratını soruşur bizdən kvadratlar cəmin. Mən bunu vurub atsam ikincisini. X kvadratı y plus x y kvadratı alıram. Bərabər 2-yə. Və bunun hər tərəfini gəlin 3-ə vuraq. 3-ə vursam 3, 3 və burada da yaranacaq 6. Bunu 3-ə vurmaq səbəbimiz nədir? Yadınıza salın ki, cəmin kubu düsturu necə açılırdı? Bax, bu ifadəyle bu ifadəni tərəf-tərəfə toplasanız, siz cəmin kubunu alacaqsınız. Necə? Tərəf-tərəfə toplasanız, alacaqsınız x-in kubu üstəgəl 3x kvadratı y, üstəgəl 3xy kvadratı, üstəgəlinsin y-in kubu, 6 ilə da 2-ni toplayın, 8. A, deməli, x plus y-in kubu 8-dir. O zaman kubu 8-dirsə, x plus y-imizin özü 2-dir. Nə yaxşı, bunu tapdıq. Sonra xy də mənə lazımdır. Onu necə tapa bilərəm? Buradan təbii ki, tapacağım. Baxın, x plus y-imiz 2 tapmışsınız. Gətirin, onun əvəzinə 2 yazın. O zaman 2-ni də 2-yə böləcəksiniz. X, y-də çıxacaq 1. Yaxşı, bunları tapdıqdan sonra mən cavaba necə gələ bilərəm? Cavabda bizdən x kvadratı plus y kvadratını soruşur. Təbii ki, siz köməkçi müxtəsər vurma düsturunu bilirsiniz. X kvadratı üstə gəl y kvadratı bərabərdir. X üstə gəl y-in kvadratı çıx 2x, y. X üstə gəl y-imiz 2-dir. 2-nin kvadratı 4-dür. 2 vurulsun, bu da 1-dir. Bu da eləyəcək cavab 2. Görək, harada var 2 cavabı? Y variantında var. Keçirik 10-cu suala. 10-cu sualda nə verib bizə? Baxın, 10-cu sualda birinci sizə verilən cavabı ifadəni sadələşdirin. Burada x-i x-a bölərsiniz 1. Minus 3 vurulsun y bölü x. Deməli, sizə bu misal üçün y bölü x-in cavabı lazımdır. Gələk bura. Bu tənlikdən yuxarıdan x-i çıxartsam, 1 üstə gəl y qalır. Və bərabər 3-də 5 olur. Aşağıdan y-i çıxartsam, o da 1 üstə gəl y eləyir və bərabər 6-da 1 olur. İndi tənliyi tərəf-tərəfə bölün. Lakin aşağı tənliyi yuxarı tənliyə bölün. Tərəf-tərəfə bölsəm, nə olur? Y vurulsun 1 plus y-i, bölürəm x vurulsun 1 plus y-ə. Həmçinin 6-da 1-i 3-də 5-ə bölürəm, yəni 6-da 1-i tərsinə vuracam, 5-də 3-ə.
Bunlar ixtisar getdi. Y bölü x bərabər oldu 10'da 1'e. Size de y bölü x lazım idi. Getirip əvəz eləsəniz 1 minus 3 vurulsun 10'da 1. 10'da 3 eləyəcək. 10'da 1. Birden de 10'da 3'ü çıxanda 10'da 7 deyə cevab alınacaq. O da testin doğru variantı, Y variantı. Keçək baxaq 11-ci suala. 11-ci sualda ne edə bilərəm? 11-ci sualda yuxarıdakı tənliyin hər tərəfini x, y-ə bölək. Baxın, x, y-ə bölmək nə deməkdir? Siz x kvadratını x, y-ə bölürsünüz və y kvadratını x, y-ə bölmək lazımdır. Və həmçinin 8-i də bölürəm x, y-ə. Davam edirik. Baxın, bunları böləndə bu x'larımız ixtisar getdi, qaldı x bölü y. Həmçinin burada da y bölü x. Və bərabərdir. X, y-imizin cavabı mənfi 4'dür. Bura mənfi 4 yazsam, 8-i mənfi 4'ə böləndə edəcək mənfi 2. Və x, y-imizin də nəticənin cavabı mənfi 4'dür. Bunların yeni də sistemi salaq. İndi bizdən x bölü y-i soruşur. Mən x bölü y-ə bir t əvəzləməsi aparıram. X bölü y-ə bir t əvəzləməsi apararaq gəlin. Buna bir t desəm oldu t üstə gəl. Bu da bunun tərsidir. Y bölü x-dir. Deməli o da olacaq t-də 1 bərabər mənfi 2-yə. Heç bir şey bu tənliyin hər tərəfini t-yə vurub tənliyi həll etmək lazımdır. Bu da hər tərəfin t-yə vuranda müxtəsər vurma düsturu alınır. T üstə gəl 1-in cəminin kvadratı. Deməli t üstə gəl 1-imizin özü də 0-dır. Yəni t-miz mənfi 1-dir. Baxın t-ni tapdınız mənfi 1. Siz t ilə nəyə əvəz eləmişdiniz? X bölü y-i. Deməli onun da cavabı mənfi 1-dir. Doğru cavab D variantı olacaq. Bu da bu şəkil. Davam edək. Əslində bunu bir başqa yolla da həll etmək mümkündür. 12-ci tənlikdə də həmçinin yenə eyni qayda ilə yerinə yetirirəm. Baxın, burada da hər tərəfin x, y-ə bölürəm. Artıq birinci tənlikdə etdik bunu. X, y-ə bölsəm, qalır x bölü y. Qalır y bölü x və 40 bölünsün x, y. Amma x, y-imizə madam ki 20 verib, 40-ı 20-yə böləndə biz bunun cavabına birbaşa 2 yaza bilərik. X, y-də aşağıda verilmiş 20. Baxın, indi bu tənlikdə x, y-ə bir t əvəzləməsi aparırım. X bölü y-ə. O zaman olur t topla. Bu y bölü x onun tərsi də olacaq t-də 1. Hətta bu 2-ni də əks tərəfə keçirdək. Mənfi 2 bərabər 0. Tənliyin hər tərəfini t-yə vururam. T kvadratı minus 2-dir. Hər bir həddini t-yə vursam belə bir ifadə alıram. Yenə də həmçinin müxtəsər vurma düsturu t minus 1-in fərqinin kvadratı t bərabərdir 1 olacaq. Yəni x bölü y-miz 1-dir. Cavab Y variantı. Davam edirik 13-cü sualla. 13-cü sualda hasil 0-dır. Baxın, birinci tənlikdə hasil 0-dırsa, deməli vuruqların hər birini tək-tək 0-a bərabərləşdirməliyik. Vuruqlardan biri 0 olmalıdır. Y kvadratı bərabər mənfi 7-ni ödəyən həqiqət olmadığı üçün oradan kök götürə bilmirik. X bərabər mənfi 3 alırıq. X-ımızın mənfi 3 qiymətini ikinci tənlikdə X-ın yerinə yazırıq. Mənfi 3 yazsaq, mənfi 3, mənfi 9 eləyir. Plus Y-ın kvadratı bərabər 27. Y-ın kvadratı eləyir 10'a 36 və Y-ımız plus minus 6. Y-ımız plus minus 6-dırsa biz bu kökü necə yazarıq? Mənfi 3 verəndə mənfi 6 alır. Müsbət 3 verəndə müsbət 6 alır. Deməli, mənfi 3 verəndə həmçinin müsbət 6. Baxaq görək bu köklər harada var. Mənfi 3-də hər ikisində bir dəvə müsbət 6, bir dəvə mənfi 6 A variantında. Bu da belə. Keçək 14-də. 14-də də yenə həmçinin eyni qayda ilə baxın. Köklərin birbaşa yazıram. X-ımız 2-dir. Y kvadratın bərabərləşdirəcək siz mənfi 2-yə tənliyin kökü olmayacaq. Deməli, x-ın 2 qiymətini ikinci tənlikdə yerinə yazmalıyıq. Mən 2-ni yazanda yerinə olur 4 üstə gəl y-ın kvadratı bərabər 8. Y kvadratımız 4 eləyir və y-imiz plus minus 2. Onda əgər y-imiz plus minus 2-dirsə, köklərimiz y-də bir dəfə müsbət 2, bir dəfə mənfi 2 yazılır. Və hər ikisində x-ın eynidir qiyməti 2-dir. 2, 2, 2 mənfi 2. Görək, harada var? C variantında bu yazdığım cavab var. Keçirik növbəti suala. Növbəti sual 15-ci sual. 15-ci sualda x, y hasilimiz verilib 9-dur. Baxın, mənfi 9. Aşağıdan 3x, y çıxartsaq olur 3x, x plus y. Bərabərdir 5 vurulsun x plus y.
Buradan deməli mötərizə xaricinə keçirdib. Baxın bu x, y-i ixtisar eləyə bilmərik hər iki tərəfdə. Keçirdirəm əks tərəfə və bərabərləşdirirəm sıfıra. Buradan x plus y-i çıxardıram mötərizə xaricinə. Qalır 3x, y-i çıx 5. İndi vuruqları tək tək sıfıra bərabərləşdirsəm, belə 2 ifadə alıram. Və bizə axı x, y-i mənfi 9 verib. Əgər siz bura mənfi 9 yazsanız, mənfi 27 çıx 5, mənfi 32 alacaqsınız. Görürəm ki, bu bərabərliyin həlli doğru deyil. Buradan kök götürə bilmirik. Gəlirik bura. Əgər x plus y-imiz 0-dırsa, onda x-imiz mənfi y-dir deməli, bu halda üzgündür. Mənfi y-i aparıb burada yerinə yazsam, birinci tənlikdə yerinə yazsam. Yəni x-in yerinə mənfi y yazıram. Mənfi y vur y bərabər mənfi 9 və nəhayət alınır ki, y kvadratımız 9. O zaman y-imiz plus minus 3 çıxar. Onda kökləri necə yazaram? Y-imiz həm müsbət 3 çıxa bilər, həm mənfi 3 çıxa bilər. Daha sonra, deməli, mənfi 3 yazırıq burada. Mənfi 3-dürsə, deməli, hər ikisində, indi x-a, baxın, y-ə 3 verəndə, x-imiz mənfi 3 çıxır. Mənfi 3 verəndə, x-imiz müsbət 3 çıxır. Görək, bu cavabımız harada var, baxaq. Deməli, bizim köklərimiz nə oldu burada? Bizdən soruşur ki, x kvadratı üstə gəl, y kvadratını tapın. Baxın, bu da dəyişməyəcək. Çünki hər ikisi kvadratdır, 9 üstə gəl, 9 olacaq. Hansı ikisində də cavab 18 edər. A variantı. 16-cı sual eyni tipdir. Bunun üzərindən keçirəm. 17-ci suala baxaq. Yenə də eyni qaydan 16 da tətbiq eləyəcəksiniz. XY-i çıxardırsınız mötərizə xaricəsindən. XY-in, amma burada bir fərqlik var ki, burada X plus 5Y-dir. Siz XY-in yerinə mənfi 1 yazıb tənliyi sadələşdirəcəksiniz. Deməli, bu tənliyimizdə isə yenə də X da 1 minus Y-də 1 bərabər 1. X da 2 çıxılsın 1 bölünsün 2Y bərabər 5. Baxın, yuxardakı tənliyi 2-yə vururam. Yuxardakı tənliyi 2-yə vuranda olur 2 bölü X minus 2 bölü Y bərabər 2-yə. 2 bölü X minus 1 bölünsün 2Y bərabər 5-yə. Və tənliyi tərəf-tərəfə topluyorum. Tərəf-tərəfə toplarsam əgər, tərəf-tərəfə daha doğrusu çıxsam ancaq islah gedər. Çıxsam əgər qalacaq nə? Mənfi 2 bölü Y, üstə gəl 1 bölünsün 2Y, 2-dən də 5 çıxsaq mənfi 3. Sadələşdirsək, ortaq məxrəc 2Y, deməli, mənfi 4 plus 1, mənfi 3, bərabər mənfi 3-ə. 2Y-imiz 1-dir, Y-imiz 2-də 1-dir. Yaxşı, Y-imiz 2-də 1-dirsə, indi bizə X lazımdır. Aparaq Y-in yerinə 2-də 1 yazaq. 2-də 1 yazsaq, 1 bölünsün 2-də 1, 2 eləyəcək. X-da 1-imiz bərabər olacaq 3-ə və X-imiz da bərabər olacaq 3-də 1-ə. Doğru cavab B variantı. Davam edirik növbəti 18-ci sualda. 18-ci sualda isə belə bir tənliyi vermiş bizə. Deməli, baxın, burada da həmçinin tərəf-tərəfə əvvəlcə topluyuram. Baxın, bunlar bütöv islah gedəcək. Qalacaq nə? 2 dənə 5x üstə gəl 3y bərabərdir 28-ə. 28-i 2-yə böləndə 5x üstə gəlinsin, 3y-imiz bərabər olacaq 14-ə. 5x üstə gəl 3y-imiz 14-dürsə, gətirib 5x plus 3y-in yerinə 14 yazsaq, deməli olacaq nə? 14 üstə gəlinsin, 4 bölünsün 7x minus y bərabərdir 15-ə. Və buradan çıxır ki, 4 bölünsün 7x minus y-imiz 15-dən 14 çıxsaq 1, 7x minus y-imiz isə 4 böl 1, yəni 4 eləyəcək. Baxın, indi bu iki tənliyi birləşdirək bir yerdə. 5x üstə gəlinsin 3y-imiz bərabər 14. 7x minus y-imiz bərabərdir 4. Bu tənliyi həll etməyə başlayaq. Deməli, aşağını 3-ə vursaq, əgər islah gedəcək, nə alınacaq? 21x minus 3y bərabər 12. Tənliyi tərəf-tərəfə toplarsam, 3y-lər islah gedər. 26x bərabərdir, 12, 14, 26, 12 ilə 14-ü topladıq. X-imiz 1 çıxdı, X-in yerinə 1 yazıb Y-i də tapa bilərik. 5 plus 3Y bərabərdir 14, 14-dən 5, 9, 9-u da 3-ə bölsə, Y-imiz də 3. Deməli, X plus Y-imiz isə cavab 4 edər bu açıq testdə. Keçək növbəti 18, 19-cu suala.
19-cu sualda da həmçinin cəbri toplama üsulundan istifadə edəcəm. Deməli, necə cəbri toplama? Tənliyin yuxarısını vurum 3-ə. 3-ə vursam eləyəcək 9 bölünsün x minus y. Minus 3-ə vursam 12 bölünsün x plus y. Bərabər 3-ə vursam eləyəcək mənfi 3. Həmçinin ikinci tənliyi də 9 bölünsün x minus y. 10 bölünsün x plus y. Və 8. Tərəf-tərəfə çıxıram tənliyi. Tərəf-tərəfə çıxanda artıq, baxın, aşağıdakı tənlikdən yuxarıdakını çıxıram. Bunlar istilakçı edəcək. Bundan 12 bölünsün x plus y-i çıxanda görəcəksiniz ki, alınır 22 bölünsün x plus y. Və 8-dən mənfi 3-ü çıxanda bu da eləyəcək 11. Buradan çıxır ki, ortaya x plus y-imiz cavabı 2-dir. İndi x plus y-i 2 tapdıqdan sonra gəlin aparıb əvəz eləyək x plus y minus y-i tapaq. Yazıram 3 bölünsün x minus y çıxılsın. Baxın, təsəvvür edin ki, bu qiyməti burada apardım, yerinə yazdım. 4-ü bölürəm 2-yə, eləyəcək 2, bərabər mənfi 1-ə. Təbii ki, buradan olacaq 3 bölünsün x minus y bərabərdir 1. Həmçinin x minus y-i də tapdıq ki, 3-ü 1-ə böləndə cavab 3. Və artıq siz x kvadratı çıx y kvadratını rahatlıqla tapa bilərsiniz. 1-i 2-dir, 1-i 3-dür. Çünki x kvadrat minus y kvadratı amiyyə məlumdur ki, müxtəsər vurma düsturuna görə açılır x minus y, x plus y kimi. Bu da 3 vur 2, cavab eləyəcək 6. Və bir dənə də sual gəlin yazaq 21-22-dən. 21-ci suala baxsaq, 21-ci sualda nə verib bizə? K-nın deyir, hansı qiymətində vuruqları bu olar? Baxın, bunun ikinci vuruğunu tam bilmirsiniz. Amma birinci vuruğunu görürsünüz ki, x minus 2-dir. Çox hədli haqqında teoriyaya görə, siz aparıb çox hədlidə x-in yerinə 2 yazsanız, cavab 0 etməlidir. X-in yerinə 2 yazıram, baxın, k kvadratı, çıx 3k plus 5. Bərabər, minus 8 bərabər 0. 2 üstü k kvadratı minus 3k plus 5 bərabərdir 8 2-nin kubudur. Əsaslar eyni olduğuna görə üstləri bərabərdir. K kvadratı minus 3k plus 5. Əslində bərabər 3 yazmalıyam. Lakin bu 3-ü digər tərəfə keçirdəndə 5-dən 3 çıxıb 2 alınıla bilər. K minus 2, k minus 1 deyə vuruqları olacaq. Deməli, k ya 1 olmalıdır, ya isə 2 olmalıdır. K-nı buradan təyin etdik. Bunu silirəm. K-nı buradan təyin etdik. İndi nəyə baxırıq? K-ya əgər bir qiymətin verərsək, K-ya bir qiymətin verərsək, baxın, K kvadratı minus 3, K plus 5. K-ya bir qiymətin versəm, 1 minus 3 plus 5. Cavab eləyəcək 3. K-ya 2 qiymətin verim. 2-nin kvadratı 4 minus 6 plus 5. Yenə də həmçinin 3 eləyəcək. Yəni, K-nın bütün qiymətlərində 1 və 2 düz gəlir. O zaman X-in yerinə 3 yazıram. X kubu çıx 8. X kubu çıx 8-in vuruqlarını artıq biz rahatlıqla aça bilərik. X minus 2. X-in kvadratı üstə gəlinsin. 4 X üstə gəlinsin. 4. Lakin, baxın, bunun 4-ün yerində duracaq ifadə. Baxın, X kvadratı daha doğrusu, bu 4x yox, min plus 2x plus 4 de burada bir xəta etdi. Müsbət 2x olmalıdır, plus 4. Baxın, bu 4 burada dayanır bu k kvadratı minus 6k plus 12-nin əvəzini. O zaman k kvadratı minus 6k toplu 12-ni bərabər edirəm 4-ə. Buradan da nə alınar? K kvadratı çıx 6k, 12-dən 4 çıxaram 8. Deməli, k-nın qiyməti k minus 4, k minus 2 deyə vuruqları olacaq. K-nın bir kökü 4-dür, K-nın bir kökü 2-dir. Amma biz biraz öncə K-nı neçə almışdıq? 1 ilə 2. Ortaq kök nədir? 2. Deməli, K-nın 2 qiyməti olaraq cavabda götürüləcək.